Qardaşlar və bacılar, bugün biz Luka müjdəsindən davam edirik. 18-ci fəslə gəlib çıxmışıq. 18-ci fəsildən 9-cu, 14-cü ayələri oxuyacağıq və xahiş edirəm, ayaqüstə dinləyin Rəbbin kəlamını. Özlərinin salih olduğuna güvənib, başqalarına xor baxan bəziləri üçün də İsa belə bir məsəl çəkdi. Biri farisey, digəri isə vergi yığan olan 2 nəfər dua etmək üçün məbədə girdi. Farisey ayaq üstə durub öz-özünə belə dua edirdi. Ay Allah, sənə şükürlər olsun ki, mən başqaları kimi soyğunçu, haqsız, zinakar ya da bu vergi yığan kimi deyiləm. Həftədə 2 dəfə oruç tuturam. Bütün qazandığımın 1/10 verirəm. Vergi yığan isə uzaqda durub, gözlərini göyə qaldırmağa belə cəsarət etmirdi, amma sinəsinə vurub hey deyirdi. Ya Allah, mən günahkara rəhm et. Sizə deyirəm ki, o farisey yox, vergi yığan evinə salih sayılaraq getdi. Çünki özünü yüksəldən hər kəs aşağı tutulacaq. Çünki özünü yüksəldən hər kəs aşağı tutulacaq, özünü aşağı tutansa yüksəldiləcək. Kifayət qədər açıq, aydın bir mesajı var Rəbbin bu parçada. Kifayət qədər aydın və açıq bir məsəldir. Özümüzə sual verək ki, İsa Məsih bu məsəli kimə danışır? Kimə danışır bu məsəli? Özlərini salih sayanlara, özlərinin salih olduğuna güvənənlərə müraciət edir. Və salih olub da başqalarına xor baxanlara danışır. Kim ki özünün salih olduğuna inanır və salih olduğuna görə də başqalarına xor baxır. Nə üçün İsa bu məsəli danışır? Çünki bu xor baxanları sevir. Çünki bu xor baxanları da ifşa edib, xilas etmək istəyir. Sevgisinin təzahürüdür və əgər biz bu və ya digər kəlamda bir ifşa sözünü eşidiriksə, biz anlamalıyıq ki, ilk öncə bu Rəbbin bizə olan sevgisidir, sevgisinin izharıdır. Özünün yaxşılığına inanmaq və başqalarına xor baxmaq. Baxın, bu vəziyyət təhlükəli olmasaydı, Məsih bu məsəli çəkməzdi. Əslində, əgər bizim də içimizdə bu his var ki, mən bunu etdiyimə görə və bunu etmədiyimə görə özümü salih sayıramsa və bütün bu məziyyətlərimə görə, bütün bu qurbanlarıma görə başqasına hətta xor baxıramsa, bu təhlükəli bir vəziyyət. Çox təhlükəli vəziyyət. Və Məsih bu səbəbdən də bu təhlükəni aradan qaldırmaq üçün bu məsələ danışır. Və əminliklə deyə bilərik ki, bu gizli günahdır. Bu gözə yaxşı görünən bir günahdır və təhlükəli günahdır. Və adətən bu günaha kim düşür? İbadət edən insanlar düşür. Allaha ibadət edən insanlar bu günaha düşür. İbadət etməyənlər, səcdə etməyənlər düşmür. Və təhlükəsini də gücləndirən amillərdən biri də budur. Biz bu məsələdə 2 insan görürük. Və bu 2 insan nəyin rəmzidir bizim üçün? Nə üçün Rəbb məhz 2 insan göstərir bizə? Bu təhlükəni göstərmək üçün 2 insandan istifadə edir. Bu 2 insan 2 yolun, bəşəriyyətin qarşısında olan 2 yolun rəmzidir, simvoludur. Və çox maraqlıdır ki, hər 2 yol məbəddən keçir, hər 2 yol ibadətgahdan keçir, hər 2 yol iman yolu kimi görsənir.
Hər iki insan məbədə gedir. Məbəddə olurlar onlar. Və hər iki yol bizi məbədə dəvət edir. Hər iki yol bizi duaya dəvət edir. Baxın, hər ikisi dua edir. Və hər iki yolda bir görünüş var. Dindarlıq görünüşü var. Amma hər iki yol eyni nəticəyə gətirib çıxarmır. Hər iki yol eyni nəticəyə gətirib çıxarmır. İki yoldan yalnız biri salihliyi bəxş edir. İndi gəlin bu yollara ayrı-ayrılıqda nəzər yetirək. Birinci yol nailiyyət yoludur. Birinci yol uğur yoludur. Birinci yol əməl yoludur. Birinci yol fəal olan insanların yoludur. Kim ki aktivdir, nəsə edir, qurban verir və onun xidməti göz önündədir, çox yaxşı görsənir. Fəal olanların yoludur. Və bu yolda olanlar çox yaxşı görünürlər. Çox dindar görünürlər. Çox həsr olunmuş görünürlər. Və baxın o deyir, ya Allah sənə şükürlər olsun ki, sonra nə deyir? Mən başqaları kimi deyiləm. Şükürlər olsun ki, mən beləyəm, mən hər həftə ibadətə gedirəm, mən iyanə verirəm, mən dua toplantılarında iştirak edirəm, onu edirəm və s. Və yaxşı ki, mən bunu etməyən qardaşım kimi deyiləm. Diqqət çəkən odur ki, bu insanlar Allahın adı ilə başlayırlar, ancaq sonradan mərkəzə hökmən özlərini qoyurlar. Allahın adı ilə məbədə girirlər, amma bütün hədəfləri özlərini mərkəzə qoymaqdır. Öz mənfəətini, öz üstünlüyünü, öz ağlını və bütün onun zikri, bütün onun düşüncələri, bütün onun planlarının mərkəzində yalnız və yalnız özüdür. Yəni, bu birinci yolda olanlar belədir. Onlar Allahın adı ilə başlayırlar. Sonra tamlığı ilə, bütün çılpaqlığı ilə özlərini mərkəzə qoyurlar və taxta özləri otururlar. İbadətdə özləri otururlar, dualarında özləridir mərkəzdə, hədəflərində özləridir mərkəzdə. Və yanlışlıq özünü digər insanlarla müqayisə etməkdədir. Və digər insanlarla özlərini müqayisə edib təsəlli tapırlar. Digər insanlarla özlərini müqayisə edib özlərini yaxşı görürlər, özlərini layiqli hesab edirlər. Oruç tuturam, dua edirəm. Mənə bu hissəni oxuduqda nə üçünsə Luka müjdəsi 15-ci fəsil 2 oğul məsəli var. Onu xatırlatdı. Böyük oğlu xatırlatdı. Baxın, onun sözləri necə idi? Bax, neçə ildir ki, sənin üçün qul kimi işləyirəm. Atasına deyir. Bax, neçə ildir ki, sənin üçün qul kimi işləyirəm. Bəzən biz məsihçilərin də belə duası ola bilər. Bax, neçə ildir mən sənə sadiqəm. Bunun əvəzində mənə nə verdin? Nə verəcəksən? Bax, neçə ildir ki, sənin üçün qul kimi işləyirəm. Heç zaman sənin əmrindən çıxmamışam. Və sonra fokus gedir yenə də müqayisəyə, mühakiməyə. Bu oğlunsa sənin bütün varını sərf edib. Mən isə yaxşıyam. Və bütün yaxşılıq, bütün məziyyət, hər şeyi öz əməlində görür birinci yolda olanlar. Mən filan kəsdən ağıllıyam, mən filan kəsdən fəalam. Və bu yolu ilə Allaha yaxınlaşanlar Yaradana öz əməllərini gətirirlər. Öz əməllərini nümayiş etdirirlər. Öz yaxşılıqları ilə Allaha necə salih olduqlarını göstərirlər. Öz əməlləri ilə Allaha göstərirlər ki, bax, mən salihəm. Və bugün oxuduğumuz bir parçadan hətta bunu deyə bilər ki, əslində onların Allahdan müəyyən bir tələbi var. Nəinki Allaha salih olduqlarını göstərirlər. Allaha müəyyən bir tələbi var. Bilirsiniz, bizim nə zaman Allaha tələbimiz olur? Biz bugünümüzdən narazı olanda. Biz bugünümüzdən narazı olanda, maddi mənada, mənəvi mənada, status baxımından və biz deyirik, baxın, bütün bunlar məndə var.
Məndə bu ənamlar var. Bax, sən mənə nə vermirsən bütün bunların müqabilində? Bu artıq asi olmaqdır. Və biz bunu hiss etmirik. Əgər bu gün sən və mən maddi durumumuzdan və yaxud da ki, digər bir statusumuzdan, yaşayışımızdan, bizə olan münasibətdən narazıyıqsa, əslində bu asilik var bizdə. Baxın, Yeşaya Peyğəmbərin bugün ibadətin əvvəlində oxuduğumuzda bu narazılığı görürük. Biz sanki Allahdan bir tələb var və onlar deyir, oruç tutduğumuzu nə üçün görmürsən? Onlar Rəbbə iddia edirlər. Nə üçün görmürsən oruç tutduğumuzu? Özümüzü aşağı tutanda sən niyə fikir vermirsən? Və bu birinci yolun verdiyi nəticədir. Və Rəbb bizi bu birinci yoldan çıxarmaq istəyir, bu məsəl vasitəsilə. İkinci yola baxaq. İkinci yol lütf yoludur. Və bu yolu dinləyərək, özümüzün, hər iki yola nəzər salaraq özümüzün daxilən hansı yolda olduğumuzu, daxilən hansı yolu seçdiyimizi, daxilən hansı yolu sevdiyimizi göstərir Rəbb bizə. İkinci yol lütf yoludur və burada deyir, ya Allah, mən günahkara rəhm et. Ya Allah, mən günahkara rəhm et. Baxın, burada heç bir tələb yoxdur. Burada heç bir məziyyət yoxdur. Burada heç bir öz əməlini insan üstünlük kimi baxmır. Baxın, bu yoldakılar heç zaman öyünmür. Öyünmür. Və bu o deməkdir ki, biz məsihçilər heç zaman öz əməllərimizlə öyünməməliyik ki, bax, mən Rəbbin yolunda bu qədər dua edirəm, bu qədər oruç tuturam, bu qədər xidmət edirəm, bu qədər fədakaram, bu qədər iyanə verirəm. Bu yolda öyünmə yoxdur. Görmürük öyünmə burada. Heç zaman qurbanlarını, ibadətini, yaxşılığını önə qoymur belə insanlar. Bu yoldakılar hər zaman eşidirik biz bunu. Eşidirik indi bu sözləri biz. Hər zaman öz kimliyinə görə sarsılır. Öz kimliyinə görə sarsılır. Bu yolda olanlar öz kimliyinə görə, öz ehtiraslarına görə, öz düşüncələrinə görə. Axı, bizim içimizdə hələ də günahlı düşüncələr var. Hələ də günahlı ehtiraslar var, hələ də günahlı istəklər var. Bu insanlar öz kimliyinə görə, eşidirik biz bunu, öz kimliyinə görə hər zaman sarsılır. Və özünə başqaları ilə müqayisədə bəraət qazandırmır. O sağına, soluna, qardaşına baxıb demir ki, nə yaxşı ki, mən onun kimi deyiləm. Nə yaxşı ki, mən onun qədər oğurlamıram, mən az oğurlayıram. Nə yaxşı ki, mən onun qədər zina etmirəm, mən az edirəm. Nə yaxşı ki, mən onun kimi yalan danışmıram, mən az danışıram. Bu yolda olanlar müqayisə etmir, bu yolda olanlar öyünmür, bu yolda olanlar sarsılır. Hələ də mübarizədə olduğu günahlara görə sarsılır. Bu yolda olanlar özlərinə açıq şəkildə günahkaram deyir. Təəssüf ki, bəzən belə olur ki, bəzən bizim həyatımızda da belə bir şey ola bilər, qardaşlar. Bəzən elə ola bilər ki, biz ikinci yolla başlayırıq. 1 ildən, 2 ildən, 3 ildən sonra biz keçirik birinci yola. Əvvəl ikinci yolla gəlir. Deyirik, mən günahkaram. Ancaq bir müddətdən sonra, bizim yaxşı əməllərimiz olduqdan sonra biz başlayırıq başqalarını mühakimə etməyə. Həqiqət özünə günahkaram deyən salih sayılır. Həqiqət budur. Həqiqət budur ki, özünə günahkaram deyən salih sayılır. Özümə yaxşıyam deyən salih sayılmır. Və düşünək, səmimi olaq özümüzlə, səmimi baxaq daxilimizə. Mən özümü əməllərimə görə salih sayırammı? Mən özümü müəyyən hərəkətlərdən imtina etdiyimə görə salih sayırammı? Və əslində bu dünya üçün bu sarsıdıcı xəbərdir ki, bu dünya üçün şok bir xəbərdir ki, yaxşı görünən Rəbbin gözündə salih sayılmır. Amma dünyanın pis baxdığı, dünyanın günahkar kimi baxdığı Rəbbin gözündə salih sayılır və bu dünya üçün şokdur. Əslində dünya bunu qəbul edə bilmir, etmək istəmir və etmir də.
Yadınızdadır, Luka 15-də iki oğul məsəlində və kiçik qardaşından qat-qat yaxşı olan, dəfələrlə yaxşı olan böyük qardaş yazılıb ki, o içəri girmədi. İçəri girmədi. Yaxşılığına görə, yaxşı əməlləri olduğuna görə o içəri girmədi. Və içəri girmək istəmədi. Birinci olan insanları dünya üçün nümunədir. Biz dünyaya baxanda onlar birinci yolda olanları sevirdi. Birinci yolda olanları reklam edir hər yerdə. Siz hər yerdə belə insanları görürsünüz. Amma Allah yaxşıları deyil, həlimləri salih sayır. Müqəddəs kitabda belə bir yer var. Çox qəribə bir yerdir. Ümumiyyətlə, müqəddəs kitabın söylədiyi bu dünyaya üçün çox qəribədir. Bu dünyanı şoka salandır. Sağlamların deyil, xəstələrin həkimə ehtiyacı var. Sağlamların deyil, xəstələrin həkimə ehtiyacı var. Və biz burada olanlar hər zaman düşünməliyik ki, ya Rəbb, mən xəstəyəm, mənə şəfa ver ey təbibim. Mən salihləri deyil, Məsihin sözüdür, mən salihləri deyil, günahkarları tövbəyə çağırmaq üçün gəlmişəm. Və bu ikinci yolda olanı görürük ki, özünün günahkar olduğunu iqrar edir, bəyan edir və tövbə edir. Bu kiçik bir məsələnin içində Məsih bir dayaq nöqtəsi verir dinləyicilərinə, bir dayaq nöqtəsi verir, onu diqqətlə, onu ehtiramla dinləyənlərə və o dayaq nöqtəsi ilə sanki bütün bu dünyanın həqiqətlərini, bütün bu dünyanın məntiqini yerindən tərpədəcək bir dayaq verir. Bir söz var bu məsələnin içində. Günahkarın duasında istifadə etdiyi söz, rəhm et. Rəhm et. Biz bu sözə alışmışıq, bəzən diqqət yetirməyə bilərik. Maraqlısı odur ki, orijinal mətndə, Yunan dilində rəhm et sözü hilaskomai sözüdür. Və mən axtarış verdikdə bu sözü İncildə cəmi 2 dəfə istifadə olunub. Bu rəhm et sözü, hilaskomai sözü İncildə 2 dəfə istifadə olunub. Və ikinci yeri mən tapdıqda və baxdıqda ki, hansı mənadadır və mən anlamaq olur ki, Məsih nə üçün burada məhz bu sözdən istifadə edir. İkinci yer İbranilərə məktub 2-ci fəsil 17-ci ayədədir. Və burada deyir ki, eyni söz bu mənada istifadə olunur. Xalqın günahlarına görə kəffarə edə bilən baş kahini göstərmək üçün istifadə edir. Xalqın günahlarına görə kəffarəni bəxş edəni. Rəhmət kəffarə mənasına gəlir. Və burada günahkarın o duası, yəni mənə rəhm et. Yəni mənim kəffarəm ol. Yəni mənim günahlarımı bağışlamaq üçün qurban verən ol. Demək mənasındadır. İkinci yolda olanların salih sayılmasının əsas və yeganə şərti Məsihin kəffarəsidir. Məsihin bu məsəli dindarlığın zahiri görünüşünü məhv edir. Kilsəyə gəlməyi, dua etməyi, oruç tutmağı, bütün bu zahiri arxa plana qoyur. Bütün bunları edərək salih sayan bizi salih saymaya bilər. Bütün bunları edərək salih sayan bizi salih saymaya bilər. İndi özümüzə sual verək, qardaşlar, sual verək özümüzə. Sual verək, hər birimiz özümüzə sual verək. Rəbbin huzurunda dayanaraq, onun huzuru buradadır. Onun ruhu buradadır və onun ruhunun qarşısında hər birimiz özümüzə sual verək. Mən
öz adımızı çəkərək, mən nəyə güvənirəm? Mən kimə güvənirəm? Mən nəyə güvənirəm? Mən kimə güvənirəm? Mən intizamıma mı güvənirəm? Mən təcrübəmə mi güvənirəm? Mən xidmətimə mi güvənirəm? Mən statusuma mı güvənirəm? Mən nəyə güvənirəm? Əgər bunlara güvəniriksə, biz birinci yoldayıq. Biz fərisənin yanındayıq. Və Rəbb bugün çağırış edir. Rəbb bugün sevgi dolu mesajı ilə sənə və mənə çağırış edir. Xilasın bir yolu var. Xilasın bir yolu var. Ya Allah mənə rəhm et. Ya Allah mənə rəhm et. Ya Rəbb, mənim kəffarəm sənsin. Mənim nicatım, mənim olduğum vəziyyətdən çıxışım, ey Məsih, sənin kəffarəndir. Ya Rəbb, sənin kəffarə qurbanındır mənim çıxışım. Bundan başqa mənim çıxışım yoxdur. Bundan başqa mənim yolum yoxdur. Rəhm et və mənim kəffarəm ol. Rəhm et. Mən sənin qurbanın sayəsində qurtula bilirəm. Mən sənin sayəndə o günahkar gözlərini qaldıra bilmirdi. Məhz bu kəffarə sayəsində mən gözümü göylərə qaldırıb sənə baxa bilərəm. Sənə ümid edə bilərəm. Sənə pənah gətirə bilərəm. Hər özünü yüksəldən alçalacaq. Hər özünü yüksəldən alçalacaq. Hər əməlinə güvənən, hər yaxşılığına güvənən, hər məziyyətlərinə güvənən alçalacaq. Kim ki özünü alçaq görür, onlar ucalacaq. Bu Məsihin sözüdür, bu Məsihin həqiqətidir. Və əslində bu nicata aparan bir həqiqətdir. Bu Rəbbin qaydasıdır. Və qayda verən odur. Və qaydaların da riayətinə diqqət yetirən və hər şeyi bilən odur. Xahiş edirəm, ayağa qalxaq. Ata Allahın əzəli niyyətinə görə, Ata Allahın əzəli niyyətinə görə, müqəddəs ruhun qüdrəti ilə bizim kimi cisimdə gəlib, bizim kimi bütün sınaqlardan çıxıb və bizim kəffarə qurbanımız olaraq bizə Allahın mərhəmətini bəxş edən Rəbbimiz İsa Məsihə mən istərdim ki, hamımız bu sözləri təkrar edək. İndidən və əbədiyyən, indidən və əbədiyyən şan, şərəf və izzət olsun. Şan, şərəf və izzət olsun.